kanunları liderimiz Heydar Aliyev özüyle yapardı. Hal-hazırda bu saat Azerbaycan'da kanunsuzluklar başlayıp dedi. Azerbaycan Respublikasında özbaşınalık başlayıp dedi. Demek olar ki Cəlləbad rayonu vahşi bataqlıq vəziyyətdədir. Bu hakimiyyətə xalqı bu hakimiyyətin üstünə qaldırırlar. Cəlləbad rayon sakini 1-ci Qarabağ müharibəsi iştirakçısı Çingiz Təhməzov kanalımıza sözü gedən rayon icra hakimiyyəti və qeyri qurumlarda baş verən özbaşınalıqlardan danışıb. O Cəlləbad rayonunda korrupsiya və rüşvətxorluq hallarının getdikcə geniş vüsət aldığını bildirir. Vətəndaş həmçinin iddia edir ki, həyat yoldaşının vəziyyəti pisləşdiyi üçün xəstəxanaya yerləşdirib, qan köçürməsi üçün ondan pul tələb edilib, o isə sığortalı olduğunu deyərək hüquqlarını müdafiə etdiyi üçün həkim tərəfindən döyülüb. Deyir ki, başına gələnlərlə bağlı 102 qaynar xəttinə zəng vursa da problem həllini tapmayıb. Çingiz Təhməzovun sözlərinə görə sadaladığı hallarla bağlı adiyyatı qurumlara müraciətlər edib, hətta Baş Prokuror Kamran Əliyevin də qəbulunda olub. Lakin bütün müraciətləri nəticəsiz olaraq qalıb. Təfərrüatlar video reportajda. Bildirmək istəyirəm ki, mən ölkə başçısına dəfələrlə səslənmişəm. Rayonun özbaşınalığından. Ən başda icra başçısı özbaşınalığı eləyir. Cənab Prezident İlham Əliyevin gördüyü tapşırığı heç də gələndən saya salmır. Hörmətlə yanaşmır Prezidentimizin verdiyi tapşırığa. Demək olar ki, rüşvətlə məşğuldur, təxribatla məşğuldur. Rafiq Cəlilovdur, Elnarə Həsənovdur köməkçisi. Demək olar ki, tək Zeynalov Nami müəllim tutulmamalı idi. Elnarə Həsənov da yeyilmişdi, o da tutulmalı idi. Demək olar ki, bunu da edən, rayonda təxribat sözüşü yaradan da demək olar ki, Rafiq Cəlilovdur. Rafiq Cəlilova da tapşırığı verən Kərəm Həsənovdur, iki qardaşlar. Rayonu talan edən, şıxal edən, məhkümünə qoyan. Demək olar ki, bu Kərəm Həsənovun məqsədi, fikri odur ki, xalqı incitməkdə, qazi veteranları incitməkdə, şəhid ailələrini incitməkdə. Demək olar ki, prezidentin vəzifəsinə göz tikir. Rayonu incidir ki, rüşvət tələb edir. Yəni ki, icra başçısı rayonda nə olsun, mənə ancaq verilsin. Ancaq tələb pul tələsidir. Mən də elə bilirəm ki, Kərəm Həsənov prezidentimizin vəzifəsinə göz tikib. Əliyevlər hakimiyyəti yox, Həsənovlar hakimiyyəti qurmaq istəyir ölkədə. Bu da ona görə rayon icra başçısına Rafiq Cəlilova tapşırığı verir ki, rayonda xalqıncı dur. Rayonda niyə həkim xəstə veteranı və qazini döyməlidir? Niyə görə rayonda xəstəxanada bəyəm adam döyməlidir? Aynı 20-si, saat 10 iradələrində. Demək olar ki, yoldaşımın vəziyyəti çox ağır idi, Zeynalov yazgülün. Qaldırmışdır reanimasiyaya. Orada həkim bıraxmamış ki, durumu çox ağırdır. Və orada həkim məni zəng elədi, çağırdı Şəmi doktor. Tez yaxınlaşın şöbəyə. Mən də yaxınlaşdım ki, xəstəxanaya, xəstəxanada oxşum. Məndən qan köçməyə pul tələb elədilər ki, pul verməlisən. Mən də onlara izah elədim ki, lal dinməz sakit ki, qanunla bizdən bir evdən 3 nəfərdən suğorta tutulur. Qanunla havaya hər bir şey təmin olunmalıdır və xəstənin sağlamlığı ilə məşğul olunmalıdır. Mən buna izah eləyəndə, o ki, mənim üstümə cümdürlər ki, hegemont danışma, bizə nağıl danışma, qanundan örgətmə, səni pəncərədən atar. Şəmi doktor. Xəstəxananın həkimi. Bəli, mən də yaxınlaşdım ki, icra başçısına, baş həkiminə və direktorun yanına ki, otağına, onlara deyim, onlar bu problemi yoluna qoysun. Və orada mühafizəçi Faiq idi, bağatları budur, indi Faiqdir. Faiq, Ramin. Ramin. Fərid. Bir də Fərid. Bunlar məni çırparaq, köynəyimi cıraraq, hal-hazırda köynəyə qoydadır. Və mənim telefonumu alıb yerə çırparaq, sindiraraq. Və möhkəm dövdülər, yumruqla, təpilə qaldırıb yerə çırpıblar, divara vurublar ki, hal-hazırda bu saat salatım ağrıyır. Ki, baş həkim də gəlib, direktor da gəlib, onlar da baxıb gülürdü. Mənim dövməyimlə bağlı, məni oradan salamat çıxartmaq lazım. Azadxan o verilir, bildir ki, içəri soxun, iğnə vurun, öldürün buna. Bu cürlə təqdirlərlə, bu cürlə ölüm hədələri ilə məni orada Mahmud deyilən şəxslər o qutardı. Yəni o da gəldi ki, bildirdi ki, bu qazi atasıdır və özü də xəstə veteran və yoldaşı da xəstədir. Niyə bunu bu günə qoyursun? O məni çölə çıxartdı. Huşum ağzından, başımdan çıxmışdı. O məni çölə çıxardı və əlizmə suvuran yerdə mən dərhal 102-yə məlumat verdim. 102 də gəldi, təəssüf olsun ki, 102 Azadxanovun verdiyi tapşırıqları icra elədi ki, gedək onun otağına, nə desə onu eləyəcək. Və mən dərhal götdüm Cəlləbad rayonun polis şöbəsinin birinci mavini Cavid müəllimə zəng elədim, Polad Qarayevin mavininə. Sağ olsun, o köməkliyilərdir. O zəng elədi birbaşa,
Adam yollar ki ona heç kim dəyməyəcək. Yaxınlaşmasın, xəstə adamdır. Və xəstəxanada onun ağır xəstəsi var. Siz özünüz çağırmışsınız, siz özünüz də təzir göstərmişsiniz ona. Və bunların əli hər yanına üzüləndə pərdələri qırmışdılar. Cuhar ki, bu pərdəni qırıb. Həmən videoda məndə var. Videonda göstərmişdim rəisə. Və prokurorluğu da götürüb o videonu, Cəlləbat prokurorluğu. Ki orada nə söyüş, nə sındırma, nə də heç bir şey aşkar olunmadı. Əlləri hər yerdən əsasdan üzüldü. Dövlətimi, xalqımı sevən bir vətəndaşam, gəncəm. Mən də həmişə dövlətimə dəstək olmuşam. Həmişə xalqıma bağlı bir vətəndaş olmuşam. Layiqli bir evlad olmuşam. Liderimiz Heydər Əliyev fəxri mükafatları ilə bunu təqdim edib. Mən onunla fəxr edirəm. Allah onu dəni rəhmət eləsin ki, demək olar ki, qanunlar özü ilə apardı. Qanunları liderimiz Heydər Əliyev özü ilə apardı. Hal-hazırda bu saat Azərbaycanda qanunsuzluqlar baş alıb gedir. Azərbaycan Respublikasında özbaşınalıq baş alıb gedir. Demək olar ki, Cəlləbad rayonu vahşi bataqlıq vəziyyətdədir. Bu hakimiyyətə, xalqı bu hakimiyyətin üstünə qaldırırlar. Mən odur ki, bugün prezidentimizə xahiş edirəm. Mən prokurorluğumuza da Kamran müəllimlə görüşdüm. Məktub da verdim və məni ona görə əsası döydülər, xəstəmə baxmadılar ki, Kamran müəllimə sən bizim saxtalığımızı niyə demirsən? Və ona görə məni döydülər. Geçsən, niyə Kamran müəllimlə görüşdüm prokurorla Lənkəranda? Niyə bizim saxta əməllərimizi, qanunsuz əməllərimizi müraciət edir? Görüşəndən sonra hansı tədbirlər görüldü? Hansı? Heç bir tədbir görülməyə təəssüflər olsun ki, mən Daxili İşlər Nazirliyinə də Mülahat müəllimə də dünənləri ərzə qoymuşam, prokurorluğumuza da yollamışam, TTF-nin nazirliyinə, Nağı müəllimə buradan səslənirəm. Əməkdaşları çox orada işçilərə soyuq xidmət görsədir. Dövlət təhlükəsizliyində çox demək olar ki, soyuq yanaşırlar vətəndaşa, oraya ərzə qoydum, hələ heç bir nəticə yoxdur. Mən buradan Mehman müəllimə səslənirəm, Cəlləbad rayonu TTF-nin rəisinə. Mehman müəllim, 3 dəfə məni buradan alladıb aparmışsınız ki, sənin təhlükəsizliyin təmin olunacaq. Niyə bu vaxta kimi təhlükəsizliyin təmin olunmayıb, həkimlər tərəfdən, ya icra tərəfdən döyülmüşəm, əzilmişəm, hüququm pozulub, şəxsiyyətliyim alçalıb, mənliyim alçalıb. Bəs sən nəyə baxırsan? Torpaq satılır, göz yumursan. Vətəndaşlar döyülür, Mehman müəllim, göz yumursan. Nə bilim, rüşvətxorluq olunur, göz yumursan. Bəs sənə Nağı müəllim, sənə vəzifə verilib, sən nəyə xidmət edirsən? Rayona indi gedə bilmirsiniz. Rayona hal-hazırda bu saat pulsuzam. Mən çöldə parklarda qalıram, qorxudan gedə bilmirəm, həkim ölümlə nəticə, ölümlə hədələyib, hal-hazırda gedə bilmirəm. Hal-hazırda mən Fövqəli Hallar Nazirliyində oldum, dünənləri Kəmaləti Heydarovun qabulunda oldum. Demək olar ki, orada çox işçilər məsuliyyətsizlik edir vətəndaşlara qarşı, hegemontluq edirlər. Hal-hazırda mən yenə də xahiş edirəm, Bakıda bu hal-hazırda parklarda qalıram, pulsuz, pənasız, ac, susuz. Mən cənab prezidentdən xahiş edirəm, məni qəbul eləsin və mənim qazi atası olaraq, veteran olaraq xahiş edirəm, qəbul eləsin. Mehriban xanıma da səsləmişəm və çarəsiz qalmışım. Hal-hazırda gedə bilmirəm. Mənim bir seçimim var. Əgər bu səfər də 9000, 10000 telegrama məktub vurmuşam, birbaşa da bu səfər də mən cavabsız qalsam, ailə, uşağımı götürüb, bayraq qaldırıb İran sərhəddinə sığınacaq istəyəcəm. Bunu da edəcəm, mən vətəndaşam, haqqımdır. Yəni Azərbaycanda əzilirəmsə, tapdanıramsa, hüquqlarım pozulursa, şikayətlərimizə baxılmırsa, sığınacaq istəyəcəm Cəlləbad rayonu Çinar kəndinin birbaşa sərhədlərdən istəyəcəm sığınacaq, İran sərhəddindən ki, mənim dövlət başçım tapılsın, sahib çıxsın bizə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.